Ürəyim, ömrümə payızı tez gətirmisən. Belə tez-tez vurma, nə olar ürəyim. Xatirələr qoşun çəkib üstümə. Gəl belə kövrəlmə, nə olar ürəyim. Xətrimə dəyiblər bu gün yenə də. Niyə döyünürsən, niyə ürəyim? Sızıldama, biraz dincəl, nə olar? Qoy yaşayım, biraz hələ ürəyim. Ürəyimi sevinməyə qoymadın. Sevinmək nə yaman çətindir Allah. Bir gözüm güləndə biri ağlayıb. Körpəlikdən belə olub qismətim. Dedim sevinmə, gəl belə ay ürək. Əvvəlindən qəm kədərlə vurmusan. Bizdən sevinməkmi istədin ürək? Sevinmək qismətin olmayıb axı. Mən belə taleyi neynirəm ürək? Mənimki üzümü heç güldürmədin. Arzularım ürəyimdə qalıbdır. Mən belə taleyi neynirəm ürək? Mən belə taleyi neynirəm ürək? Müəllif Əliyeva Rəfiqə, səsləndirdi Yaqub Mustafayev.